bu torpağı götürən şəxslər isə oranı şumlayırlar, buğda əkirlər, yonca əkirlər, satırlar, öz mənafeyləri üçün istifadə edirlər. Bu kənd cəmaatı da qalıb malqarasını heç cür otara bilmir, dolana bilmir. Bizim dolanışacağımız bundan çıxır, əziyyət çəkirik. Kanalımıza müraciət edən Zərdab rayon sakini Qədir Xəlilov bildirir ki, kənd bələdiyyəsi sakinlərin örüş torpaqlarını qeyri-qanuni olaraq sataraq insanların malqarasını otarmasına maniyyə törədir. Və buna görə də uzun illərdir sakinlər örüş sahəsindən istifadə edə bilmir. Əlavə edir ki, Habil Əsədov örüş sahəsindən gələn gəliri özü üçün xərcləyir. Vətəndaş qeyd edir ki, son 5 ayda insanlar örüş sahəsini tələb etdiklərinə görə bələdiyyə tərəfindən məhkəməyə veriliblər. 96-98-ci il arası islahat gedən devrində bizə torpaqlar verilmişdir. Torpaqlar iki hissədən, həm əkinçiliyi inkişaf elətdirməsi üçün, həm kəndin malqarası olduğu üçün onların 430 hektar malqaranı otarmaq üçün bizə örüş sahəsi ayrılmışdır, ümumi örüş sahəsi. Bələdiyyə yaralandan sonra, qısa müddət keçəndən sonra bu torpaqların nə qədər əkinə yararlı yerləri var, şirin torpaqları var, hamısı istifadə, icarəçilara istifadəsinə verilmişdir. Malqara kənddə azalmağa başlayır. Demək olar ki, bu kəndin ev başına hər evdə 1-2 camış bağlıdır. Bugün gəlsin, bu kənddə 7-8 baş camış qalmayıb. Niyə? Otlaq üçün yer qalmayıb. Camış üçün, ot yığmaq üçün, ot indi bahadır, almaq olmur. Bu, məhvə doğru gedir. Kənd yerlərində əhalinin 70% işsizdir. Malqara ilə dolanırdı. Düzdür, bildirişlər verilib, örüşlər kimi əkilibsə, onlar hamısı müəyyənləşdirilib. Hər birinə onların bildiriş verilib. Axtılar yazılıb, peçat vurulub. Peçat devlətin rəmzidir. Bunu əməl eləmək lazımdır. Əgər bu sərhəd göstərilibsə, yerlər verilibsə, icazə verilibsə otarması üçün. Bunu otarmışıq bəzi yerləri də. Bugün bizi aparıb həmin adamlar, icraçılar məhkəmələrə veriblər. Halbuki bizim bildiyimiz kimi örüş sahələri kətçilərə məxsusdur. Buna baxmayaraq 16-20 ildir o adamlar bundan istifadə edir. Əhalinin, cəmaatın, burada kənd sakinlərinin toplaşmaqda məqsədi budur ki, örüş sahələri qeyri-qanunsuz olaraq bələdiyyə tərəfindən uzun müddətdir satılıb. Əhali özü heyvanların örüş sahələrində otarılmasına maneçilik yaradılıb. Neçə illərdir ki, örüş sahəsindən istifadə edə bilmirlər. Kənd bələdiyyəsi Əsədov Habil neçə illərdir örüş sahəsindən əldə olan gəlirləri şəxsi işlərinə xərcləyir. Heç bir dövlət hesabına pulları keçirilməyib. Buna baxmayaraq, son 5 ayda, 3 ayda sakinlər örüşün tələb etməsinə baxmayaraq, sakinlərin əksəriyyəti qalıb rayon məhkəməsində. Bir neçə nəfər hissə-hissə, 10 nəfər bir, 11 nəfər bir rayon məhkəmələrinə verilib. Halbuki örüş sahələri kəndçilərin özünün xüsusi, özünə məxsus olan sahə olmağına baxmayaraq, bəzi 1-2 dənə imkanlı şəxslərə satılıb vaxtı ikən, qeyri-qanuni olaraq. Onlar tərəfindən bu əhalinin bir hissəsi verilib məhkəmələrə. Bugün də qalıb əhali məhkəmə yollarda, rayonlarda, yəni hələ 2 baş, 3 baş heyvan saxlamağa imkan yoxdur. Bir misal, kətdə yaşaya-yaşaya. Kətçilərin dolanışacaq yeri heyvandarlıqdır. Hamı ailəsin burada heyvandandır. Heyvandarlığın yəni əldə olunan gəlirlə istifadə edir, dolandırır, ailələrini dolandırır. Bunu da biz bugün heyvan kətdə yaşayıb, heyvan saxlaya bilmiriksə, biz bugün kətdə yaşamağımızın daha yeri yoxdur. Ona görə də ümumiyyətlə, bu örüşlə bağlı yanvar ayından bura, artıq 5 aydır da bu cəmaat, gördüyünüz bu cəmaat, bu kütlə hər yerə müraciətlər də etmişdir. Hər yerə ərzələr də yazılıb, telegramalar da vurulubdur. Lakin bugünkü gün cəmaatın, heç kim bu cəmaatla maraqlanmır. Bu örüşlə bağlı, heç kim cəmaatla maraqlanmır. Harada gedirik, yalancı vədlər verirlər. Yanvar ayından bura artıq 5 ay keçməsinə baxmayaraq, bugünkü gün hal-hazırda cəmaatın 70% məhkəmələrdə sürünürlər, əziyyət çəkirlər. Bunun da səbəbi bəzi məmurların vəzifə səlahiyyətlərini aşaraq, vəzifələrindən sui istifadə edərək bu cəmaata əziyyət verməsinin nəticəsidir. Misal olaraq mən onu qeyd edə bilərəm ki, bu hal-hazırda 5-6 nəfərin əlindədir. Bu, gördüyünüz bu qədər yəni örüş əraziləri 5-6 nəfər istifadə edir. Qalan əhali isə əziyyət çəkir, zülüm çəkir. Heç kim malqara saxlaya bilmir. Ancaq ələcimiz kəsilib bizə özümüzün malqaramızı bizim üçün şəxsi pay torpaqlarımızda otarırıq. Hansı ki o torpaqlarda biz əkin əkməliyik, buğda əkməliyik, pambıq əkməliyik, ot bitkisi əkməliyik. Məcburiyyət qarşısında qalıb, hamı öz malqarasını satıb, azaldıb ki, heç olmasa o pay torpağın bir hissəsində malqarasını otarsın. Bütün bunların səbəbkarı da Habil Əsədovdur, bələdiyyədir. Torpağın hamısını satıb. Fevral ayının 23-dən sonra bizə bildirişlər verdilər ki, həmin torpaqlar kəndçilərə qaytarılacaq.
icarəçilərdən alınacaq. Bəziləri icarəçilər buraxdı özləri öz xoşu ilə. Cəmaatı başa düşdü, kəndi başa düşdü, özləri öz xoşu ilə buraxdı. Amma bəziləri var ki, o torpaqdan hələ də çıxmaq fikirləri yoxdur. Bizi aparıb məhkəmələrə veriblər. Məhkəmə də bizə cərmələr kəsib, kiminə 30 min, kiminə 12 min haqsız yerə. Biz çox xahiş edirik. Prezidentimizdən, Mehriban xanımdan çox xahiş edirik ki, bu cəmaatın, bu kənd cəmaatın, bu zəhmətkeş insanların haqları tapdalanmasın, bizə köməkli eləsin. Bizim səsimizi yuxarı çatmağa imkan vermirlər. Heç cür biz səsimizi yuxarı instansiyalara çatdıra bilmirik. Şikayətçilər icra hakimiyyətinə müraciət etdiklərini, lakin nəticəsinin olmadığını bildirirlər. Bu işin 5 aya yaxındır. Heç bir tədbirdə görülməyib. Biz dəfələrlə icra hakimiyyətində getmişik, kənd olaraq 80 nəfər, 70 nəfər kənd, rayon icra hakimiyyətində olmuşuq. Bizi qəbul eləyib. Konkret olaraq nə deyirlər bu haqda? Konkret olaraq deyirlər ki, güya biz haqsız yerə otarmışıq. İcarə var, dövlətin qanunu var. Əgər qanunda göstərirsə ki, icarə 15 illik verilə bilər, icarəyə verilmiş torpaq təyinatı üzrə istifadə olunmalıdır. Yəni, ora çox illik bitki əkə bilməz, dənli bitki əkə bilməz. O torpağın hansısa bir faizini əkə bilər, o da göy bitki, mövsümü bitki, mal qaran otarmaq üçün. Bu torpağı götürən şəxslər isə oranı şumlayırlar, buğda əkirlər, yonca əkirlər, satırlar, öz mənafeyləri üçün istifadə edirlər. Bu kənd cəmaatı da qalıb mal qarasını heç cür otara bilmir, dolana bilmir. Bizim dolanışacağımız bundan çıxır, əziyyət çəkirik. Mən 2 dənə əsgər böyüdürəm evimdə, sabah bir gün əsgər çağıracaqlar, vətənə qulluq eləmək üçün göndərəcəm. Mən uşağı necə saxlayım, əgər mən bugünkü gündə malı saxlaya bilmirəmsə, mən də bu dövlətin vətəndaşıyam. Nəyə ki, mən bütün kənd sakinləri, axı biz də bu dövlətin vətəndaşıyıq. Bizim də haqqımız var, amma bizim haqqımızı taftalayırlar. Çox xahiş edirik, bu haqqımızın taftalanmasının aradan qalxısın. Vətəndaşlar kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. Onlar məsələnin araşdırılmasını və örüş yerlərinin özlərinə qaytarılmasını xahiş edir. Prezidentimizdən xahiş edirik ki, bizə köməklik eləsin. Qalmışıq yollarda, örüş torpağı üstündə qalmışıq. Mallarımız qalıb əlimizdə. Heç sənə də apara bilmirik. Bir iki dənə bələdiyyələrimiz var. Ki hamısı torpağı satıb qalmışıq yaman günə. Örüş torpaqlarımızı satıb. Hörmətli möhtərəm cənab prezidentimizdən xahiş edirik. Biz ki, bir kətçi olaraq, sadə vətəndaş olaraq, zəhmətkeş insanlar olaraq ki, bizim bu iş məsələni nəzarətə götürsün. Şəxsən özü nəzarətə götürsün, bizə köməklik eləsin. Qalmışıq biz kəndin bələdiyyəsinin Əsədov abinin əlində. Bizə hədə, qorxu, təhqirlər. Yəni olmayan sözlər bizə deyilir bələdiyyə tərəfindən. Bu məsələni nəzarətə götürsün, bizə köməklik eləsin. Əgər rayon səviyyəsinə də çıxmışıq, dəfələrlə rayon məmurlarına müraciət eləmişik. Rayondan bizə heç bir köməklik olunmayıb. Ona görə də məcburiyyət qarşısında qalıb cənab prezidentimizə müraciət eləyirik.